Əs-səlamu aleykum, rüqiyə etmək təvəkkülə xələl gətirirmi? Aleykum əs-səlamu və rəhmətullahi bərəkətuhu. Qardaşım, təvəkkül, rüqiyə etmək təvəkkülə xələl gətirmir inşallah. Çünki təvəkkül, təvəkkül kəlməsinin özü mənası odur ki, Allah Azza və Cəlləyə etimad etmək, Allah Azza və Cəlləyə etimad etmək, bel bağlamaq, doğru şəkildə, yəni sidq olaraq Allah Azza və Cəlləyə etimad etmək, ya mənfəətin gəlməsində, ya da hər hansı bir zərərin dəf olmasında Allahın əmr etdiyi səbəblərdən istifadə edərək. Təvəkkülün doğru mənası budur. Lakin səbəbsiz yerə, Allah Azza və Cəllənin əmr etdiyi, icazə verdiyi səbəblərdən istifadə edərək Allaha etimad etmək bu təvəkkülün gərçək mənası deyil. Əslində buna elm əhli deyir ki, Allah Azza və Cəllənin hikmətinə bu tənədir. Allah Azza və Cəllənin hikmətinə bu tənədir. Çünki Allah Azza və Cəllə olası şeylər adətən olası şeyləri səbəblərə bağlayır. Və burada yaxşı olar ki, bir dənə sual verəm. Bu sualın cavabı, yəni bu məsələyə dəlil olar. Bu sualın cavabı bu məsələnin cavabı olar. Allah Azza və Cəlləyə ən böyük təvəkkül edən insan kimdir? Ən böyük təvəkkül sahibi kimdir? Cavab nədir? Muhammed sallallahu aleyhi və səlləm. Heç bir insan Muhammed sallallahu aleyhi və səlləm qədər Allaha təvəkkül edə bilməz. Nə etməyib, nə də edə bilməz. Və sual orada çıxır ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o zaman səbəblərdən istifadə edib ki, bəli, Peyğəmbər sallallahu aleyhi və səlləm müharibə getdiyi zaman oxların batmasına və xəncərlərin kəsməsinə mane olan libas geyinərdi. Ona duru deyirlər. Ki, hətta xəncər kəsməsin və yaxud da batmasın. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Uhud döyüşündə iki qat geyinir. Bu nəyi göstərir? Bu onu göstərir ki, Muhammed sallallahu aleyhi və səlləm təvəkkül edənlərin imamı Muhammed sallallahu aleyhi və səlləm səbəblərdən istifadə edərdi zərərləri dəf etmək üçün. Və bu heç zamanda Peyğəmbər sallallahu aleyhi və səlləmin təvəkkülünə xələl gətirməzdi. Şək yoxdur ki, insan sadəcə bu vəsilələri səbəb olaraq götürür. Çünki həqiqi təsir sahibi Allah Azza və Cəllədir. Bu etiqadla olmalıdır. Və bu baxımdan da rüqiyə etmək, bir insan istər özünə oxusun, istər başqasına oxusun, xəstə qardaşlarına oxusun, təvəkkülə xələl gətirmir, təvəkkülü azaltmır. Çünki Muhammed sallallahu aleyhi və səlləmdən sabit olub ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Fələq Nəs surələrindən özünü rüqiyə edərdi və həmçinin sahabələrinə də bunu oxuyardı onlar xəstələndiyi zaman. Necə ki, Buxarədə, Müslimdə bu haqda səhih hədislər var. Və həmçinin bu haqda danışır İbnül Qeyyim rəhməhullah, Şeyx İslam İbn Teymiyyə, Şeyx İbn Baz, Şeyx İbn Uteymiyyə rəhməhullah. Bu məsələnin, yəni rüqiyə etməyin əsla təvəkkülə xələl gətirmədiyini deyirlər. Allahu aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.